Daşınmaz əmlak almaq istəyənlər öncə onun sənədlərinin qaydasında olub-olmaması ilə maraqlanır. Çünki evin sənədi yoxdursa, demək o həm də qanunsuzdur. Biz hələ sənədsiz evlərdə yaşayan şəxslərin və əhaliyə xidmət göstərən müvafiq dövlət qurumlarının məhz bu səbəbdən üzləşdiyi problemləri demirik. Buna görə də illər öncə başlayan, lakin müəyyən səbəblərdən olduqca ləng gedən bu prosesin ölü nöqtədən tərpənməsində sənədsiz evdə yaşayan hər bir vətəndaş maraqlıdır. Hazırda paytaxt ərazisində təxminən 500 mindən artıq sənədsiz ev var. Demək olar ki, hər gün müxtəlif yollarla yeni-yeni sənədsiz evlərin inşası bu problemin həllinə əngəl olan əsas amillərdəndir. Buna baxmayaraq, sənədsiz fərdi evlərin uçotunun aparılması ilə bağlı yerli icra hakimiyyətlərində yaradılan komissiyalar ötən ilin 10 ayı ərzində 267 minə yaxın sənədsiz evin inventarlaşdırılmasını yekunlaşdırıb. İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri üzrə dövlət xidmətindən aldığımız məlumata görə, bu ilin yanvar ayında 24.101 daşınmaz əmlak üzərində mülkiyyət hüququnun qeydiyyatı aparılıb. Bu rəqəm ötən ilin müvafiq dövrü ilə müqayisədə 19,4% çoxdur. Qeyd edək ki, aylıq göstəricinin 17,2% ilkin, 82,98% isə təkrar qeydiyyatın payına düşür. Cari ilin ilk ayı ərzində dövlət qeydiyyatına alınan daşınmaz əmlakların 6501-i paytaxtı, qalanları isə regionları əhatə edir. Əmlak eksperti Nüsrət İbrahimov bildirir ki, hər hansı bir mülkiyyətə çıxarış almaq üçün əmlakın yerləşdiyi torpaq sahəsinin notarial qaydada təsdiqlənmiş alqı-satqı sənədi və ya ərazi üzrə bələdiyyə orqanlarından alqı-satqı aktı tələb olunur. Vətəndaş təbii ki, əmlakını özəlləşdirmək üçün və yaxud sənədləşdirmək üçün ilk növbədə bu torpaq sahəsinin sənədi olmalıdır bunda və o arxivdə və yaxud özündə olan həmin o torpağın ayrıc sənədin təqdim edilir əmlak məsələləri dövlət xidmətinə və yaxud da daşınmaz əmlakın dövlət rejestri xidmətinə və oradan torpağa hüquq təsdiq edici sənəd alır. Ondan sonra onun üzərində hər hansı bir tikinti işi apara bilər. Ekspert bildirir ki, ölkə ərazisində bütün mənzillərin və torpaq sahələrinin çıxarışla təmin olunması ilə vətəndaşların da hüquqları tam təmin olunacaq. Vətəndaşlar əlində olan əmlakdan, bugün sənədsiz əmlaklardan bugün yararlana bilmirlər. Həm yararlanma necə? Yəni sərvət kimi istifadə edə bilmirlər. Sərvət nədir? Onu alıb sata bilmir, vərəsə verə bilmir, bağışlaya bilmir. Banka girov qoyub, kredit götürüb öz maliyyə problemlərini həll edə bilmir və yaxud da ki, öz biznes fəaliyyətini davamlı təşkil edə bilmir. Bu problemlər yaşanır. Ondan sonra onunla qeydiyyat problemləri var. Onun səs vermə hüququnun tanınmaması məsələsi var. Təbii ki, bu problemlərin də həlli, yəni o mərhələ-mərhələ, o işlər tam başa çatandan sonra bu yuxarıda sadaladığım problemlər də öz həllini tapar. Bəs bu gün sənədsiz evlərin qeydiyyata alınması prosesi hansı mərhələdədir? Həmin tikililərə mülkiyyət hüququnun tanınması hansı qaydada aparılacaq? Fərdi evlərin sənədləşdirilməsi prosesinin sürətləndirilməsi üçün daha nələri etmək lazımdır? Bugün sabaha saxlamadan sənədsiz evlərdən və bu problemin həlli yollarından danışacağıq.